Sizi uzaq keçmişe, uşaqlıq illərinə aparan o epizod, o xatirə. Həmidə xanım, nə baş verirdi onda? O uşaqlıq illərində mən Şaxta babaya inanmırdım. Şaxta babalara inanmırdım. Yəqin ki, atamla anam tez-tez küsürdülər, barışırdılar. Və uzun müddət idi atam gəlmirdi yanıma. Bir yeni il gecəsi, yeni il ərəfəsində Şaxta baba gəldi, hamına hədiyə payladı. Mənə də hədiyəni verəndə mən istəmədim. Onu da dedi ki, sən götürdü hədiyə, niyə götürmürsən? Nə istəsən eləyərəm, nə istəsən möcüzə yaradaram. Dedim, götürməyəcəm. Çünki o ola bilməz. Dedi ki, nə olacaq? Nə istəyirsən? Deyirəm ki, istəyirəm ki, Şaxta baba anamla atam barışsınlar, gəlsinlər mənim yanıma, ikisi də. Dedi, sən bu hədiyəni götür, ye, arzun yerinə yetəcək. Mən də götürdüm hədiyəni və doğrudan da möcüzə baş verdi. Haradasa bir iki gündən sonra, ya həmin günün səhərsi, mən artıq yadıma gəlmir, mən bu barədə yazmışam. Atamla anam gəldilər, heç yadımdan çıxmaz, balaca oyuncaq piyano almışdılar. Bir də əlifba kitabı. Mən o piyanonu başladım dangıldatmağa, amma mənim fikrim ancaq onlarda idi. Onlar elə xoşbəxt idilər, bir-birlərinə baxırdılar. Gülürdülər, əl-ələ biz getdik, bağçanın ətrafında gəzdik. O gün mənim dünyanın ən xoşbəxt uşağı idim, bəlkə də. Və o vaxtdan mən başladım Şaxta babalara inanmağa. Bəli, sadəcə inanmaq lazımdır. Möcüzələrə mütləq inanmaq lazımdır. Siz o üzdəsiz. O üz doğrudan da möcüzələr yaradır. Bizdən keçmişdə qalan, əbədiyyən bizdən uzaq düşən o üzləri bizimlə yenidən üzləşdirir. Bugün o üzdə öz gözəl gözləri ilə çoxlarının ürəyinə od salan, qamətli, öz oyunu ilə hər kəsi heyran edən, heç kəsə bənzəməyən Respublikanın xalq artisti Həmidə Ömərova qonağımızdır. Və bugün onun o üzdə qalan xatirələrini, keçmişini vərəqləyəcəyik. Həmidə xanım, inci uşaqlıq məşhurluqdan baş döndürən cavanlıq. O dünyanı, o üzü görüb gəldiyiniz, ana olduğunuz məqamlar bugün bir-bir göz önündən keçəcək. Və mən istəyirəm, sizin əhvinizə sığınaraq deyim ki, biz o üzdə sizi sürprizlərlə qarşılaşdıra bilərik. Buna hazırlıqlı olun. Elə gözlərdən danışmışkən, yenə də həmin gözlərdir. O gözlərdə nələr yoxdur? Siz atanıza çəkmişsiniz, elədirmi? Anamın gözləridir, amma irilikdə atamın gözləridir. Atamın gözləri mavi idi, dəniz kimi, gömgü idi. Qardaşımın gözləri, mehmanın gözləri atamın gözlərinə oxşayıb. Və mən ilk dəfə qardaşımla necə tanış olmuşam, o məndən 4 yaş kiçikdi. Məktəbə gedirdi. O barədə mən hekayə yazmışam, həyat hekayələrimi yazmışam mən. Çox təsirli. Yəni, mehriban qardaşım, mənim obri qardaşım da atamın şeirlərini əzbərdən oxuyur. Biz yəqin torpaqdandır, orada hamı şeir yazılır. Rəhmətlik əmim də şeir yazırdı. Baxmayaraq ki, bunlar müəllim idilər. Atam fransız dili müəllimi, əmim deyəsən, kimya-biologiya müəllimi idi. Amma çəkirdə, qazaqda hamı şeir yazır. Bəs elə, necə xoşbaxtlı. Yəqin torpağından, suyundandır. Atam da baxırdı televizora, mən onda retro aparırdım. Şeirlər yazmışdı, şeir yazmışdı. O gözlər, qardaşım çox gözəl ifa edir. Sizin gözlərinizə yazmışdı o. Yadınızda da o şeir? Bir dənə o axırıncı misra ki, əgər harada itirsən məni, küskün Həmidəmin gözlərindəyəm.
Yəqin ki, yəni dünyasını dəyişəndən sonra. Qardaşım yazıb, qardaşım yəni o şeirləri söyləyib. Nə qədər ona dedim ki, sən bunu canlı-canlı ifa elə, şeiri söylə, dedi ki, yox. Yəqin ki, kövrəlir, atası, atamız yadına düşür, belə. Elə həmkarlarınızdan biri də deyir ki, Həmidə Ömərova deyəndə gözümün qarşısına gözəl gözlü, uca boylu Azərbaycan gözəli gəlir. Həmidə xanım deyəndə öncə gözümün qabağına Azərbaycanın çox gözəl, şık bir xanımı gəlir. Gözəl boyu ilə, duruşu ilə, gözəl gözləri ilə və daima gülümsər üzü ilə bir xanım, bir aktrisa. Mən çox böyük hörmətim var Həmidə xanıma. Bir insan olaraq da, bir aktrisa olaraq da, tərəf müqavil olaraq da. Azərbaycanda elə bir kəs tapılmaz ki, Həmidə Ömərovanın ən azı 2-3 filminə baxmamış ola. Belə bir qismət oldu ki, biz Həmidə xanımla Barama teleserialında çəkilməli olduq. Orada mənim həyat yoldaşımı oynuyordu. Bilirsiniz, tərəf müqabil olmaq olar, aktrisa olmaq olar. Amma peşəkarlıq, ətrafındakı insanlara diqqət, işinə münasibət, məsuliyyət. Bütün bunlar Həmidə xanımın özəl xüsusiyyətləridir və gözəl xüsusiyyətləridir. Həmişə Həmidə xanımı elə Həmidə Ömərova kimi görmək istəyirəm. Xanım, xatın görmək istəyirəm. Ona daimi sağlamlıq arzuluyuram. Ona bundan sonra da uzun, mənalı, gözəl, ürəyincə yaşayacağı həyat arzuluyuram. Gözlərinin gözəlliyi qədər də bundan sonra da həyatı gözəl olsun. Amin, amin. Və o Nurəddin Mehdixanlı bizim xalq artistimiz çox gözəl insandır. Mən onunla artıq 9-cu ildir Gənc Tamaşaçılar Teatrında, müqavilə əsasında Əli Əmirlinin Hasarın Oyuzu tamaşasında tərəf müqabili o mənim həyat yoldaşımı oynayır. Bu yaxınlarda da həmin tamaşa olacaq. Yəni, bu sözlərin əksəriyyəti, yəni sənətə olan münasibət, ona ağayallıq deyərlər də, yəni onun o qəddi qaməti, professor oynayır tamaşada. Sambalı, səhnədə olan sambalı. Onun danışıq tərzi, onun səsinin tonu. Əslində, mən onu demək istəyirəm ki, çox gözəl tərəf müqabilidir. Yəni, mən gözləmirdim açığını. Danışdıqlarınızdan belə başa düşdüm ki, ananız sizi çox sevsə də, sizə dost kimi davransa da, amma yetərincə sərhədləri olan bir qadın olub. Qorxurdu. Qorxurdunuz onu? Tək övlad idi. Yəni, mənim əvvəl... Amma necə oldu bəs sizə icazə verdi aktrisa olmaq? O, dəhşətli dərəcədə. Mən indi təəccüblənirəm. Yəni ki, mənim də bir qızım olsaydı, indi özüm onu yerinə qoyuram. Özüm tək qadın olsaydım, yəni qızım birdən belə deyərdi ki, mən xaricə gedirəm, yəni Moskvaya gedirəm. Özdəki aktorluq sənətinə, universitetdə oxuyan bir qız. Siz onu necə razı saldınız? 3 gün, 3 gecə yalvardım, yaxardım. Dedim ki, əgər icazə verməsən, onda ömrü boyu mən hesab edəcəm ki, sən mənə qarşı günah işlətmirsən. İstədiyim sənətə yiyələnməyə qoymamısan. Biz bu studiyada bir ailəm var serialını çəkməyə başlamışdı 9 il bundan əvvəl. Mən də anamı təzə dəfin eləmişdik burada. Qəbir sanlığı da sizin studiyaya yerləşdik. Və Elə səhnələr vardı ki, mən bir anayam, yoldaşım rəhmətə gedib, mənim 4 uşağım var. Mən orada nəsə bir səhnə vardı ki, ağlamalıydım və bir heç səhnə mənim heç vaxt yadımdan çıxmaz. Mən təcili yardım çağırdım.
ölümündən bir gün qabaq axşam anama təcil yarını oturmuşdu. Gözüdü, gəldi, iğnə vurdular. Gedəndə biz oğlumla yola saldıq həkimi. Gəldim, gördüm, anam sürüşüb, kürsüdən düşüb yerə. Baxır, uşaq kimi mənə gülür. Bax, o baxış, o gülüş. Anam ömrünün ümumiyyətlə axırında çox gülürdü. Hamıya baxırdı, gülürdü, hamıya mehriban idi. Heç həyatında o qədər gülməmişdi. O qədər mehriban olmamışdı. Bax, o kürsüdən sürüşüb, biz de ağır, o ağırlık olduğu kadar da ağır idi, onu gücünə qaldırıb, kürsüdə otuzdurduk. O baxış, mən, indi tədəbirli Rüfət mənə deyir ki, həm də xam orada siz ağlayırsınız, ha? Mənə heç ağlamaq lazım idi, mənə bir dənə komanda lazım idi. Mən baxırdım, qəbirsanlığı görürdüm gözümü. Bir də anamın yeri yıxılıb, mənə baxıb, yazıq-yazıq gülümsəməyə gəlirdi. Yəni, aktyor, insan, biz insanlıq, bizim insan kimi keçirdiyimiz bütün hisslər o an. Müəllimin mənə danışanda ki, Yevgeni Simeç Batıyev ki, mən Vaskresiyeni, dirilmə, Tolstoyun dirilmə romanında o oynayırdım ki, mənim bir göz yaşım axmalıdır məndə. Birdən yadıma düşdü ki, mən anam rəhmətə gedəndə, Matveyev deyir, müəllimim, mənim gözümdən bir qram yaş düşdü. Və mən onu fiksirovat elədim beynimdə. Mən də dedim ki, müəllimlə danışıb. Anası rəhmətə gedib, bu ağlayır, bu ağlamanı yadında saxlayır ki, o emosional, o hissi yadında saxlamırdı. Aktyor fiksaj eləyir emosional hissi. Mən isə anamı itirəndən sonra ancaq xatırlayırdım onun o gülüşünü. Bir də ki, bu pavilyon tərs kimi baxır həmin qəbirsanlığa. Bizim elə müsahibimiz də deyir ki, Həmidə xanımın gözləri gözəl olduğu qədər də kədərlidir. Bir qrup aktyor deməli, kinematografiya institutunu bitirib gəlmişdilər, oğlanlı, qızlı. Hamısı özünə məxsus, özlərinin bir xarizması, özlərinin bir fakturası, bacarıqları. Gözəl aktyorlardır, hamısı heç kəsə bir, misal üçün, bir söz deyə bilməz ki, bu hara, kin o hara. Amma hamısı istedadlı uşaqlar idi, indi rəhmətə gedənlər də var, qalanlarında Allah canı sağ eləsin. İndiyə nə kimi yadımdadır, Həmidə xanımın açıq alnı var idi. Saçını belə yığmışdı, açıq alnı var idi və çox gözəl, eyni zamanda da çox qəmli, qüssəli gözləri var idi. Mən məhtəl qalırdım ki, o uşaqlar indi bitirib gəliblər kinematografiya institutuna, hər kəsənin öz keyfi yerində nəsə gülür, danışır. Düzdür, Həmidə xanım da gülüb danışırdı. Amma o məyusluq mu deyim, qəmginlik mi deyim, bilmirəm. O nəsə həmişə, mən elə gəlir ki, hələ indiyə qədər Həmidə xanım da o qəmgin gözlər var. Həmidə xanım hamıya əl tutan, hamıya kömək eləmək istəyən, əlindən gələni. Hamıya baxmayaraq ki, bu sənətkardır, sənətkardır, tanışdır, qohumdur, bilib. Kim ona müraciət eləsə, heç vaxt yox, eşitməz. Əlindən gəldiyi qədər hamıya əl tutardı. Anasının ağzından nə çıxdı, onu yerinə yetirsin. Ümumiyyətlə, tək anası üçün yox. Ümumiyyətlə, mən deyərdim ki, Həmidə xanım fədakar insandır. Dost yolunda, evlad yolunda, qohum əqrəbə yolunda hamıya çalışır ki, nəsə bir əl tutsun. Mən indi bu 44-45 il ərzində mənim tanıdığım Həmidə həmişə belə olub, heç vaxt da dəyişməyib. Ruhən. Biz bir-birimizə çox yaxınıq, bir-birimizi başa düşürük. Biri ağzını açıb söz deyəndə, o birisi onu baxar düşür ki, bu nə demək istəyir? Bax, o cürlə biz onu ilə çox yaxın, yenə də deyirəm, ruhən yaxınıq. Zəmfira xanım ruhi yaxınlıqdan danışdı. Biz də biraz, belə deyək, ruha toxunaq. Mən bir ki, Zəmfira xanım haqqında bir söz deyim. Zəmfira xanım, mən bir filmdə çəkilmişəm. Oynan
Oktay Mirqasımovun Anlamaq İstəyirəm filmində mən Çinarəni oynayırdım. Ərköyün, Şıltaq, Zümrə xanımda sevdiyim oğlanın anasını oynayırdı. Bizim bir gözəl səhnəmiz də vardı orada. Papis həmin çəkiliş meydanında tanış oldu və həqiqətən də dost olduk. Dostlaşdıq, indiyəcənə dostduq. Gözəl insandı və o qəribədir, o mənim haqqımda danışır, mənə elə gəlir ki, o özü haqqında deyir. Yəni, bütün o mənim haqqımda deyilənlər ona birinci növbədə onun özünə aiddir. Allah onu qorusun. Həmdə xanım, biraz ötən illərə gedək. İlk sevginiz orta məktəbdə oldu, eləmi? Amma o sevgidə sizə əlaçılıq kaldı. Orta məktəbində iqtidai sinifdə olub. İqtidai sinifdə. Döyürdüm mən onu. Qaraqlıdır. Amma mən birinci, ikinci sinifdə oxuyanda gəldim nənəmə, dedim ki, nənə, mən ərə gedirəm. Nənəm dedi, namaz qılan arva, dedi, bu başda hava gəmdir. Anamla nəsə gözləşdilər, anam gəldi, otuzurdu mənə qabağında. Dedi ki, mən gəlsən ərə, dedim ki, bu nə uşağı var? Mənim sözümə baxmadı, mən onu duyuram. Anamın gözünü çöyürəm. Dedi ki, sən ərə getməyə hələ tələsmə, qızım. Ki, sən əlaçı oxu, onda ərə gedərsən. Və salam. Söhbətimizin əvvəlində də qeyd elədi ki, bizim o üzdə sürprizlərimiz olur. Biz istəyirik sizə o illərdən qalan bir xatirə təqdim eləyək ki, onun mənəvi dəyəri maddi ölçüyə gəlmir. Bu hədiyə sizin həyatınızla bağlıdır. Mən bilmirəm o sizə necə təsir eləyəcək, amma çox istəyərdim ki, o hədiyəni, o sürprizi açıb siz özünüz görəsiniz. Buyurun. Mən onu açıb al, qorxuram. Niyə qorxursunuz? Nə bilim. Məncə qorxmayın, açın. Daim qulağıma aküsgün mələk, özün gəlməsən də xoş sədan gəlsin. Haqqın var sinəmə dağ üstə dağ çək, xoşdur xəstə cana qoyqadan gəlsin. Ürəyimin səsidir bu 5-10 kəlmə, qoyma məsxərəyə köksümü dəlmə, öləndə üstümə gəlmirsən, gəlmə, gülüşün, qəhqəhən, xoş sədan gəlsin. Görməklə olmuram aram, keçmiş xatırlanır, qövr edir yaram, mənim qəlbimdəsən nə qədər varam, ay göy gözlü, gözəl üzlü şən qızım, ay kövrək qəlbli, küsəyən qızım. Bu sizin qardaşınızın səsidir. Dedim, Osman səsidir. Bu sizdə qalacaq, biz onu sizə hədiyə edirik. Çox sağ ol. Siz bu şeiri bilirdinizmi? Bilmədiniz bu şeiri. Bilirdim, Osmanın ifasında atam. Mən atama minnətdaram ki, mehman kimi, Osman kimi. Şəfa Şəhva kimi. Mənə bacı qardaşlar bəxş elədi. Doğrudan da bacı qardaş böyük nemətdir. Hələ yaxşı bacı qardaş tam başqa bir şeydir.
Yani arxalı, dayaqlı özünü. Bu dünyada sevgiyle əhatə olunmuş hiss edirsən özünü. Bilirsən ki, sənin üçün darıxan var, səni sevən var, səni dəyərləndirən var. Həmdə xanım, bax, bir uşaq şıltaqlığı ilə ananıza birinci, ikinci sinifdə demişdiniz ki, mən ailə qurmaq istəyirəm. Yəni, ərə gedəcəm o oğlana. Anama yox, anamla qorxurdum. Nənəmə demişdiniz onu. Sonra o da ananız da sizə demişdi ki, əlaçı ol. Nənəm anama demişdi, anam da gəlir mənə. Əlaçı ol, ərə gedərsən. Amma sizin ananız sonradan sizi ailə qurmaqla bağlı elə bil hansısa bir məsləhətləri, nəsiyyətləri vardı sizə. Nə deyirdi o sizə? Yəni, kariyer ilə ailə seçimi arasında qalandı, o sizə nə deyirdi? Mənim anam yerlə istəmirdi ki, mən ailə qurum. İstəmirdi, o mənim gec ailə qurmağımın səbəbkarıdır. Təkcə mənim sənədim, işim deyildi. Anam istəmirdi, ümumiyyətlə, mən ailə qurum. Deyirdi ki, elə sən bu sənədi seçmirsən, özün üçün yaşa, deyirdi qızım. Özün üçün. Tək qalmaqdan qorxmurdu ki, sizsiz qalmaqdan qorxmurdu ki. Hətta mən sizə bir epizod danışım. Bir qadın gəlmişdi, oğlu üçün istəyirdi məni. Anamla söhbət eləməyə gəlmişdi. Bir elçi. Mən qonşu otaqdan eşidirəm ki, anam deyir ki, Həmidə, bu vaxtacan mən onca xoraya pişirmişəm, hər şeyi indiyəcən eləyirəm. O aktrisadır, o həyatını sənətinə bağlayıb. O sizin oğlunuza, yəni... Ailə yoldaş ola bilməz, yəni istəmirdi. Mən ona heç də deyə bilmədim. Mən bilirdim ki, anam istəmir. Müsahibə götürdüyümüz hər kəs müsbət fikirlər söyləyir. Sizin insanlara dəyər verməyiniz haqqında danışırlar. Hətta sizi Tereza ana adlandırırlar. Hər kəsin qayğısına qalan bir insan kimi dəyərləndirirlər sizi. Elə tələbəniz... Arif də bu haqda danışıb. Mənim arzum var ki, nə vaxt evladım olsa, Həmidə xanımın adını yaşadmaq, yəni şəxsən özümə görə. Yəni evimizdə Həmidə adında bir xanım olsun. Yəni qismət oldu, qız evladım oldu və onun adını elə ilk dəfədən elə Həmidə qoydum. Həmidə xanıma... Bu sevincimi bildirəndə Həmidə xanım açıq əvvəlcə inanmadı. Yəni, sonradan açıq mən özüm də həyəcanlıydım ki, evimizdə yeni bir Həmidə xanım var olacaq. Mən bu xəbəri Həmidə xanımı verəndə, düzdür, başı biraz qarşıdır, çəkilişdə olduğundan görə tam danışa bilmədi. Amma sonradan özüm mənə yazdı, yəni ətraflı danışdıq. Həmidə xanım da açıqı dedi ki, mənə də bir sürpriz oldu ki, tələbəmin, yəni, mənim adımı evladına qoyması mənə üçün də bir şərəfdir, xoşdur. Həmidə xanımdan öyrəndiyim ən böyük dərs, belə deyim də, gözəl bir insan olmaq, ətrafdakı insanları dəyər verməyə bacarmaq, mülayim olmaq. Çünki Həmidə xanımla çox şey öyrənmək olardı, yəni 4 il ərzində müəyyən qədər şey öyrənmək, nələrsə elmlər öyrənmək olardı, amma Sırf Həmidə xanım mənə insani keyfiyyətlərin gözəl tərəflərini də öyrətdi. Çünki hər insana Həmidə xanım kimi gözəl bir müəllim qismət olmur və mən xoşbəxtəm ki, mənə Həmidə xanım kimi bir insan dərs deyib və mən onun bugün tələbəsi olmuşam. Həmidə xanım, ümumiyyətlə, çox gözəl bir şeydir ki, insanın tələbəsi o qədər sevsin ki, öz müəlliməsini, öz müəllimini, onun adını yaşatmaq istəsin. Bu, böyük bir xoşbəxtlikdir. Təsəvvür edin ki, çox çalışqan idi. Yəni, o kurs, mən o kursu unuda bilmirəm, çox gözəl kursu idi, çox istedadlı kursu idi. Və Arif mənə deyəndə ki, qızımın adını Həmidə qoymuşam, açıqını deyə, o qədər sevindim ki, dedim ki, hesab eləkindən ki, o da mənim nəvəmdir, Həmidə. Gedib hələ indiyəcən görməmişəm, balaca qızdır. İnşallah danışmışıq, görüşəcəm Həmidə ilə. Bəs Həmidə xanım, hansı Həmidə daha xoşbəxt oldu? Qadın, ana, yoxsa aktrisa Həmidə? Bu sual çox mürəkkəbdir. Hərəsi bir cür xoşbəxtdir.
hərəsi bir cür çətinliklərlə üzləşir. Aktrisa kimi də mən həyatda çətinliklərlə üzləşmişəm. Ana kimi də mən çox əziyyət çəkmişəm uşağım xəstələnəndə, neçə il mən onu müalicə elədim. Yəni, qadın kimi də problemsiz, bir tam xoşbəxt, o qadın ki, deyir ki, mən dünyanın ən xoşbəxtiyəm, yəni... Ümumiyyətlə, tam xoşbəxt insan yoxdur. Yoxdur. Yəni, xoşbəxtlik nisbi olur. Əlbəttə. Anlarla olur. Mən belə düşünürəm. Çünki insan başdan ayağa tam xoşbəxt ola bilməz axı. Onda xoşbəxtliyin dəyəri qalmaz bəlkə də. Ümumiyyətlə, xoşbəxtlik məncə andı. Andı. Bu, Arif danışırdı, mən o anda özümü xoşbəxt hiss elədim. Gözlərinizdən o dəqiqə bilinir. Mən o andı. Yəni, o gəldi, o an gedir. Amma xatirə qalır o andan. Gözəl bir xatirə qalır. Bayaq qeyd elədiniz ki, ana olanda da mən çox çətinliklər çəkdim. Amma övladınızı dünyaya gətirəndə siz o üzü görüb gəldiniz. Yəni, komaya düşdünüz. Koma deyildi. O elə bil ki... Kliniki ölüm. Kliniki ölümdür. Kliniki ölüm keçirdim. Sonra... yazırlar da tip dəftərində yazırlar ki, cərrahiyyə zamanı klinika ölüm keçirib və o saat soruşurlar ki, nə görürdüm? Adətən klinika ölüm keçirənlər hamısı eyni şey deyirlər. Bax, deyir ki, işıq sürəti ilə uçursan, tuneldir, qarşıda da işıq var. O işıq, mən orada atamın gözlərini gördüm. Mən onda xoşbəxt idim. Orada xoşbəxt. Mən hiss edirdim ki, arxada uşaq ağlayır. Mən görməyən gözlərimlə görürdüm ki, arxada anam var, yoldaşım var. Amma mən onlar üçün rahat idim. Mən artıq elə bir ki, öz missiyamı yerinə yetirmişdim. Mən dünyaya övlad gətirmişdim. Və mən o işıqlı dünyaya gedirdim. Qaranlıq buraydı mənim üçün. Ora mənim üçün işıqlı idi. Mən uçurdum ora, qoymadılar. Kim qaytardı sizi? Həkimlər. Üzümü silləliyib qaytardılar məni bu dünyaya, bu problemli dünyaya. Orada kim qaytardı sizi, oradan? Ora çatmağa çox az qalmışdı. Mən atamı gördüm. Onun gözləri qaytardı sizi geriyə, hə? Mən onu deyə bilmərəm. Amma mən onu gördüm, mən xoşbəxt idim. O an, mən doğrudan xoşbəxt idim. Sizin ananızın sizin həyatınızda çox böyük rolu olduğunu bütün sənət yoldaşlarınız bilir. Hətta müsahibimiz deyir ki, onun anası həmişə onun həyatının mərkəzində idi. Ona verilən pulları xərcləməzdi, anasına nəsə alardı. Mən həmişə deyirəm ki, insanların hər birində istedad var. Hər bir sahədə o istedadını göstərir. Amma insanlıq deyilən bir şey var, o hər adam özündən asılıdır. O insanlığı özündə tərbiyə eləyir hər bir insan, hər bir adam. Həmdə xanım doğrudan da gözəl insandır. Xeyrxalq, qayğıkeş. O həmişə anasına xüsusi məhəbbəti ilə, sevgisi ilə seçilir. Həmşə onun haqqında danışanda hiss olunur, kövrəlir anası haqqında danışanda. Anasının necə bunu qoruduğunu. O deyir ki, məsələn, mən anam pul göndərirdi Moskvada oxuyanda. Mən yığıb, o elə biri də əynimə nəsə alacaq, mən yığıb onun üçün nəsə alıb gətirirdim. Yəni, belə bir ananı, bu qədər sevgisi olan ananı, təbii ki, Həmidə xanım sonra özü oynayıb. Mən görmüşəm bir-iki dəfə Həmidə xanımı elə olub ki, təsadüfən biz çəkilişə getmişdik, qəbristanlıq səhnəsidir. Anasının qəbrin üstündə getdik, gördük, artıq bizdən qabaq gəlib oradadır. Və o anda görəndə hər şey məlum olur, münasibət məlum olur. Bir də ki, onun övladı gec olub, Rəhim. Biz Rəhim elə bir sevgisi var Həmidə xanım. Gecə məsələn, gecə deyəndə saat 1-dir. Biz çəkilişi qutarırıq. O əli gəlmir ona zəng eləsin ki, dur gəl məni. Bilir ki, yatmayıb.
əziyyət vermək istəmir ki, gəl məni apar evə maşınla. Və belə deyək. O dərəcədə böyük sevgi var. Bir də ki, o nənə olmaq istəyir. İnşallah olar. Allah sizə bu arzunu qismət eləsin. İnşallah. Nənə olmağı qismət eləsin Həmidə xanım. Və bir mahnı var ki, o sizə çox əzizdir. Mamamın mahnısı, anamın. Gəlmişəm otağına, oyadam səni. Qara giləm, oyadam səni. Nə gözəl xəlq eyləmiş, yaradan səni. Qara giləm, yaradan səni. Qızıl güləsdi, səvrimi kəsdi. Sil gözün yaşın, qara giləm, ağlama bəsdir. Sil gözün yaşın, qara giləm, ağlama bəsdir. Bir dəfə bizim qonşumuz vardı Elmaz, Kırım Tatarıydı. Gəlmişdi, müvəqqəti gəlmişdi, əri futbolçu idi. Gəldi, gördü ki, anam evdə oxuyur. Dedi ki, mən elə bildim, radio oxuyur. Necə gözəl səsi vardı. İnanırsanız, 10 il keçib anamın ölümündən. Məndə anamın var. Hə, qara giləni oxuyur. Həmişə oğlumu da ayağımın üstündə yatızdırar. O qara giləni oxuya-oxuya yatızdırar. Ən çox nə düşür yadınıza? Hansı fragment düşür yadınıza mahnı səslənəndə? Qardaşım öz qızı Şəbnəmin ad gününə çağırdı bizi. Belə oldu ki, mamada da artıq amneziyadır. Yəni, bizə təcili zəng edib getmək lazımdır kəndə. Mən də gec-gec ildə bir dəfə, iki dəfə gedirdim də. Anam da özündə, sözündə deyildi. Yəni, onu mən heç kimə məcbur olduğum özümlə apardım kəndə. Əmim onda. Təsəvvürün 18-22 yaşlı Nəsibəni görmüşdü illər keçəndən sonra. Saçları ağarmış, yaşlı bir qadını gördü. Əmimin baxışlarını mən ifadə edə bilmərim necədir, necə pis oldu, təsir elədi. Təsəvvür edin, siz ancaq o dövr görmüşsünüz. 50 ildən sonra ya 60 ildən sonra... Xəyalda gənc, gözəl bir qız. Və mənim anam da tanımırdı heç kimi, artıq amneziyirdi. Oturdu, yəni ağlı, yəni... düşüncəsi, yəni o səviyyədə olsaydı ki, deyərdi ki, yox, heç vaxt razı olmaz ki, mən onu kəndə aparım, onu bu vəziyyətdə görsünlər. Hərdən deyirəm, nahaq apardım. Amma anam başladı mahnını oxumağa, qara giləni. Əmin gözlərini belə yumdu, başladı qulaq asmağa, həmin səs qocalmır axı. Həmin səs, əmin, bax, bu əlləri arasında, bax, burada göz yaşı axırdı. Baba, burada mı belə göz? Ancaq onu dedi ki, səs dəyişilməyib, həmin Nəsibənin səsidir. Nə bağlıyırdı onu o mahnı? O, atanın sevdiyi mahnıydı. Siz elə gəlmirmi ki, o mahnı onun üçün sizin atanıza olan sevgisi idi? Elə idi, elə idi. Bəs övladınızın sizə sevgisi necədir? Necə hiss edirsiniz, necə duyursunuz o məhəbbəti? Çox istəyir məni. Rəyim çox istəyir məni. Təbii, yəni ki, övlad hissidir. Mənim anama olan sevgimin bu cür olmasının fikirləşirəm ki, niyə? Çünki anam bədbəxt idi bir qadın kimi və mən bir qız uşağı olaraq bunu hiss eləyirdim. Hiss eləyirdim. Məsələn, mən hərdən indi fikirləşirəm ki, kaş ki, mən Moskvaya getməyidim, anamı 4 il tək qoymayidim. Çünki bu, onun psixologiyasına ağır zərbə oldu. O 4 il tək qaldı. Mən təsəvvür edirəm ki, mənim yeganə qızım var. İndi mən başqa cürəm də, yəni mən anam kimi deyiləm, amma o axı məndən qabaq 3 övladını itirmişdi. Yəni onu bir qadın kimi başa... Yəni travmaları vardı. Travmaları vardı həyatda. Bir dənə ona görə məndən belə möhkəm bərk yapışmışdı mənimlə. Oğlunuz Rəhim isə deyir ki,
Adam həmişə mənim yanımda olub. İndi istəyirəm özü üçün yaşasın. Gözəl bir anadır. Çox ailə sevər, çox xeyrxah, çox ürəyə açıq. Çox gözəl anadır. Uşaqlıqdan bəri mən gözümü açandan, dünya gözümü açan özümü tanıyandan bəri bütün ən pis anlarımda, ən yaxşı anlarımda anam yanımda olub. Mən uşaqlıqda asma xəstəliyindən əziyyət çəkirdim və gecələr yata bilmirdim, boğulurdum və həmin anlarda da ağlayırdım, özümdən asılı olmaraq ağlayırdım. Həmin anlarda anam həmişə yanımda olurdu, məni qucaqlayırdı, sakitləşirdim, sakitləşib yatırdım, yuxuya gedirdim. Məncə mən onun borcunu, onun mənə verdiyini, onun mənim üzərimdə çəkdiyi əziyyəti məncə onu mən ona heç vaxt qaytara bilməyəcəm. Mən buna əminəm. Əlimdən gələni edəcəyimə buna da əminəm. Amma yenə də mən maksimum bir övlad kimi nəyə bilərəm? Ailə qura bilərəm, ona layiq bir xanımla, onun adına, bizim ailəmizə uyğun bir adına layiq bir xanımla ailə qura bilərəm və nəslimizi davam etdirə bilərəm. Məncə övladlıq borcumdur və əlimdən gələn ən yaxşı, edə biləcəyim ən yaxşı addım budur, övlad kimi. Olur, bəzən qəmli olanda problemlərini mənə bölüşür, bir normal ana, övlad kimi dərdləşirik, bir-birimizdən problemlərimizi paylaşırıq, danışırıq, hamısı da bir söhbətlə yola veririk. Hər şey qaydasına qoyuruq, bütün problemlərimizi həll edirik. Yəni belə gizlin bizim ailədə yəni ki, belə problem olmur heç vaxt. Yəni hər bir kiçik də olsa problemi biz onu müzakirə edirik və həllini axtarırıq, həmişə də tapırıq. Artıq 64 yaşı var. Mən ona ən böyük məsləhətim və xahişim odur ki, artıq məncə bəsdir, bundan sonra özü üçün yaşasın. Allah can sağlığı versin, evladınızın xoş gününü görmək nəsib etsin hər zaman sizə və hətta elə danışır ki, onun sonsuz sevgisi onun da hissi olunur, yəni görünür. O deyir, həmişə, məsəl üçün, mən həmişə bütün analar kimi mənə elə gəlir, bu analıq hissi bütün qadınlar da var da. Özümə qıymamışam, yəni hər şeyin ən bahalısını onun üçün almışam, ən yaxşı yeməkləri onun üçün təbii, bu barədə danışmaqda hətta həcələ çəkirəm. Amma o mənə deyir, mən özümə nəsə bir məcbur eləyəndə məni Cəmalə xalam nəvəsi deyir. Bunu al da, bəsdir də, xalq artistə, nə bilim, nə olsun, mən öyrəşməmişəm belə çox parlaq qiyməyə, yəni dəbdəbəli qiyməyə, yəni seçilməyi sevmirəm. Mən. Siz zaten seçilirsiniz Həmidə xanım. Çox sağ ol. Amma mən sevmirəm. Yəni, haradasa görsənim ya özümü. Bu mənim xasiyyətimi tamamilə, məni tanıyanlar bilir, mən belə deyiləm. Rəhim isə istəyir ki, mən harasa gedəndə daha qəşəng giyinim, daha yaxşı olum, daha parlaq olum. İstəyir, yəni. O mənə deyir ki, özün üçün yaşa. Amma mən ona nə arzulayıram ki, evlənsin, ailəsi üçün yaşasın. Arzulardan demişkən, bəzən insanın elə bir arzusu olur ki, kaş ki, hansısa kaş kimi düzəldə biləydim. Heç olubmu ki, ömrünüzün hansısa çağına qayıtmaq istəmişsiniz? Açıq deyim sənə, həyatımda ən xoş anlar mənim uşaqlığımla bağlıdır. Uşaqlıqda başıma gələn. Bir də ki, tələbəlik illərimlə. Biz onda xoşbəxt idik. O illərə, məhz o illərə. Və sizin bir şəkliniz var, bir foto şəkliniz var ki, o foto şəkildən illərdir Həmidə Ömərova. Diqqət edin bu foto şəklə. Bu ağ-qara fotodan gənc Həmidə Ömərova boylanır. Deyirəm, insanın doğudur. Ən gözəl çağları, ən gözəl vaxtı gənclikdir. Mənə o vaxt yaşlılar deyirdilər. Sizin rəyinizdə bax, nəsə bir sözləriniz varmı ki, o Həmidəyə? Nəsə deyərdiniz mi onu görsəydiniz? Deyərdim, əlbəttə. O da icazə verin, biz sizə o imkanı yaradaq. Yəni, elə bir şey mümkündür? O üzdə mümkündür. Siz o üzdə o illərin
gənc həmidəsi ilə üz-üzəsiz. Həmdə xanım, nə hiss elədiniz? Bilirsən, Fidan, bu talidir. Alın yazısı deyilən şey var. Mən ona inanıram ki, alın yazısı var. Hər birimizin bu gənc qız mənim gəncliyimə bənziyir. Çox bənziyir. Və o qıza əlbəttə görmək istəyirdim. Yaxından əl vurmaq istəyirdim ona. Bugün Oyuz layihəsində bir ilk yaşandı. Həm gözəl xanım, gözəl insan və təkrarsız canlı əfsanə Həmidə Ömərova Oyuzə boylandı. Ötən illərin arxasında qalan Oyuzə. Oyuz amansızdı. Oyuzun sərhədləri çox sərtdi. Oyuz ağılda var, amma ağla sığmazdı. Ona görə də nə qədər gec deyil, nə qədər o üz bizdən bir şeyləri alıb aparmayıb, bu günümüzə, bu üzlərə möhkəm-möhkəm sarılaq.